Vesazın Vesisa şirkəti sizi salamlayır. Amerikan sənaye sektoruna dair fundamental göstəricilərin müsbət açıqlanmasından sonra avro dollar və funt dollar məzənnələrin daha da enəcəyi proqnozları güclənib. Dollar ilə yanaşı inflyasiyanın artması ilə qızılın qiymətini də dəstək görərək dəyər qazandığı müşahidə edilir. Bununla yanaşı cari həftə ərzində Avrozona və İngiltərənin sənaye sektorlarında işgüzarlığı ölçən indekslərin açıqlanması da investorların diqqət mərkəzində olacaqdır. Əlavə məlumatlar üçün isə investaz.az/xəbər saytından da istifadə edə bilərsiniz. Investaz investisiya şirkəti sizə yatırımlarınızı uğurlar arzulayır.